Salam. Terörist imtahanımıza sayılı günlər qala 27-ci deneme sınavımızın çözümlərini sizinlə paylaşacağım. Gəlin başlayaq birinci sualımızdan. İlk sualımız şifrələrdir. Keçək sualımızın izahına. Mən baxıram ki, bu sualda sol tərəfdə verilən fiqurlar sağ tərəfdə verilən rəqəmlərlə şifrələnmişdir. Sadəcə rəqəmlərin arasında mən hərflər vermişəm və daha sonra bu hərflərin cəmini istəyirəm. O zaman ilk sütuna baxsam, 3 ədəd eyni mavi rəngdə kvadrat görürəm. 3 ədəd mavi kvadratın nə olduğunu axtaraq. 1 var, 1 var, 2 ədəd 1 var, 5 və 3 təkdir. Demək ki, bu f-in də qiyməti 1 olma ehtimalı daha çoxdur. Demək ki, f-imiz 1-dirsə, onda mən baxıram ki, ortada bir dənə eyni fiqur axtaracağam. Görürəm ki, burada mavi kvadrat var tam ortada. Demək, bu 1 həmin o mavi kvadratdır. O zaman yazaram ki, 5, m, 1, 7, 3. Yəni, bu parçanı tapmış oldum. Buradan artıq mən 3-ü gördüyümə görə 3-ü önə çıxardıram. 3 ilə başlayan qiymətimiz nədir? 368 və daha sonrasında da S və 9 var. Mən ulduzun qiymətinin 7 olduğunu görürəm. Axı, demək ki, S-i tapmış oldum 7. F-in də qiyməti bəlli oldu ki, 1-dir. Qaldı digər fiqurlar M və Q-nü tapmaq. Artıq mən burada M-i də görürəm ki, 3 bucağın yerinə 6 düşdü. Demək, M də bəllidir. Yalnız və yalnız Q-nü axtaracağım. Q-nü tapa bilmək üçün diqqət edirəm ki, ortada ulduzlarım var idi. Mən artıq ikisini istifadə etmişəm. Sonunda yenə də 73-dən istifadə etməliyim. Sonunda 73 olan parçanı tapıram. Yəni, bu aşağıda olan 1, 6, Q 73 olan parçadır. Burada Q-nü qeyd edən kimi həmin ifadənin də 8, yəni dairənin 8 olduğunu bilirdim. Bunlar eyni dairələr olduğuna görə qeyd edirəm ki, Q də 8-dir. Hamısının cəmini toplasam 22 almış olaram. Keçək ikinci sualımıza. İkinci sualımızın izahında çox sürətli bir izah verəcəm sizə. Rahat bir sualdır. Baxıram, ön-son qaydamız var bizim. Öndə toplama işarəsi görürəm, sonda da toplama işarəsi var. Öndə sual işarəsi, sonda da sual işarəsi. Orta parçaya diqqət etsəz, orta parça təklikdə qaldı. O zaman mən sağ hissədə də eyni ifadələri işlədəcəm. M-ləri islah edirəm, daha sonra R-ləri islah edirəm. Yerdə qalan parçamız demək ki, bizim yaşıl rənglə işarələdiyimiz hissəyə bərabərdir. Yəni, bunlar bir-birinə bərabərdir. O zaman mənə oradan lazım olan nida işarəsini görürəm ki, bizdə ikinci yerdə durur və yaxud sual işarəsinə də baxa bilərəm. Nidaya baxdım. Nidamız nədir bizim? Üçüncü sırada duran N. O zaman nidanın yerinə N qeyd eləsək, ikincimiz N olmalıdır. Digər variantlarda olmadığına görə yalnız B-də var. Cavabımız olur B variantı. Keçək üçüncü sualımıza. Üçüncü sualımız tablo sualıdır. Eynən imtahanda olan sıralamada olduğu kimi M artı Q-müzün qiyməti eşitdir 2. M artı Q-müz eşittir 2M. O zaman buradan M Q-müzün qiyməti M-ə bərabər olur və mən birbaşa M bölünsün Q-də Q ilə M-i islah edirəm. Digər tərəfə baxsaq, burada 2F-in qiymətinə verilibdir 3Q, sağ tərəfdə də F-in kvadratına verilibdir 3M. O zaman mən bu 3Q dediyim yerdə 3M-də yaza bilirəm. Buradan da yazarıq ki, 2F bölünsün 3M-ə bərabərdir. Mən birbaşa M-in yerində ifadəni yazaram. 3 vurulsun 2F bölünsün 3. 3'lər islah olanda F kvadratı bərabər olur 2F-ə. Buradan da F-in qiymətinə 2 çıxır. F-in qiyməti 2 idisə, zaten M ilə Q islah olunmuşdu. 10 vurulsun F-dən söhbət gedir. 10 vurulsun 2 bizə 20 verəcəkdir. Keçən növbəti dördüncü sualımıza. Bu bildiyimiz TDS-də hər dəfə istifadə olunan küme sualıdır. Deməli, burada biz nəyə diqqət etməliyik? Bizə verilib A küməsi, C küməsi, bir də B küməsi və bu kümələrin içərisində müəyyən fiqurlar verilib. Sadəcə biz sıralamanı tapmalıyıq ki, sıraya görə hansı kümədə neçə ədəd fiqur var, onlar qeyd olunub. İlk olaraq 10, 7, 8-i görürəm. Bilirəm ki, bu ümumi saydı. Yəni 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 fiqurdan istifadə olunub. Zaten cavab variantlarında hamısında 9'dur. Sonluq parçasına baxsaq, ya 2'lər qalacaq əlimdə, ya isə 3 ilə 1 qalacaq da. O zaman mən düşünərəm ki, bunun son hissəsinə baxım. 2, 2, 1. Gəlin görək bu nəyin cavabları ola bilər. 1 ola bilər ortaqdır. O zaman burada da 2 var, ortaqdır. Yenə doğru gəlir. Burada 3 qeyd olunub. Demək bu deyil. Ortaq olan hissəyə baxmadım. Sonra növbəti burada görə bilərəm ki, C-də də 1'dir, A-da da 1'dir. İkinci sıraya baxsaq, burada C'miz 2'dir, A'mız isə 1'dir. Demək ki, buranın C olma olasılığı daha çoxdur. İlk sıraya da baxıram, yenə də 2'də həqiqətən ödənir. Düşünsəm ki, sonuncu olan hissədə, yəni C dediyim C'nin yanında olan bu boşluğu nəzərdə tuturam. Yəni bu A ilə A'nın belə deyək də
tək A-nın içində olanlardır. Yəni artıq bu C küməsinin içinə baxmıram. Yəni sadəcə olaraq boşluğa baxıram. Burada 2 ədəd gördüm. Yəni A nəzərdə tuturam bunu. Yenə də burada görürəm 2 ədəddir. Yenə də A nəzərdə tuturam bunu. Kümə olaraq 1 görürəm. Yenə burada A nəzərdə tuturam. Deyirəm 1, 2, 3. O zaman sonda yalnız və yalnız mənə 3 lazımdır. Digər parçaları artıq mən tapmasam da olar. Birbaşa cavablardan mən A-nı işarətləyə bilərəm ki, digər parçalara baxmaram. Bunu siz də imtahanda yoxlaya bilərsiniz. Yəni bu üsul doğrudur və keçərlidir. Sürətli bir şəkildə cavabı ala bilərsiniz. Keçək növbəti 5-ci sualımıza. 5-ci sualımız da yenə nəsrəli işləmlər mövzusundan olan bir sorudur. Bu sualımızın çözümünə diqqət etsək, biz işarələrin neçə xəttdən ibarət olduğuna diqqət etməliyik. Deməli, mən ilk sırada hamısını 2, 2, 1, 1 kimi görürəm və sadəcə burada parça sayının fərqi var. Parça sayının fərqindən mən getsəm daha məntiqli olar. Məsələn, burada üzərində 1 var. Demək ki, bu bir xəttin çıxmasını göstərirsə, sonuncumuz rombdur. Yəni, sonuncu rombdursa, bu axıra qədər bu şəkildə davam edəcək. Sonuncular hər zaman romb olacaq. Bunları qeyd edirəm. Daha sonra baxıram ki, burada 3 var. 3-ümüz nə ola bilərdi? Ürəklərdən çıxan parça sayımız 5'dir. Matça işarəmiz var burada. 1, 2, 3. 3 parça çıxır. Yəni qırmızı qələmə keçək. Burada 3 parça olan hissəyə matça işarəmizi çəkirəm. Burada da yenə eynisini qeyd edirəm sizin üçün. Üzərində 7 var bunun. 3 və 3 qalıb. Sayına görə 2 və 1-dən aydınlaşdıra bilərəm. Çünki bunların üzəri zaten 5 idi. Mən tapa bilməzdim hansı fiqur hardadır sırasına görə. Amma burada 2 və 1-ə diqqət etsək, 2 ədəd bizdə qalıb mavi dairə, 1 ədəd isə ürək işarəmiz qalıb. O zaman mən ürək olan parçaya 1 hissəsinə qeyd edirəm. Ürəyi burada da qeyd edirəm. Matça işarəsində qeyd etdim. Ön sıraya da mavi olan parça qaldı. Artıq bunların sayına baxmamın bir önəmi yoxdur. Zaten mən sıranı tapmışam. Əsas sıranı tapmaq idi. Gəlirəm indi mən bu sualda ürəkdən neçə çizgi çıxıb? 1, 2, 3, 4, 5, 6, 7, 8 sayıram. S-in yerində 8-i qeyd edirəm. F-ə baxsaq, matça işarəsinə diqqət edək. 2 parçamız çıxır. O zaman burada 2 qeyd edirəm. Sonra romb işarəmizdən 3 parça çıxdığına görə Q-yə 3 qeyd edirik. M-i axtarası olsaq, M-dən sadəcə 1 parça çıxır. Burada 1-i qeyd eləsək, indi mən düşürəm aşağı. M-in yerində 1, S-in yerində 8, F-in yerində 2 qeyd edirəm. Bunların toplamından çıxıram Q-nün qiymətini. Q-nümüzün qiyməti 3 idi. 11 çıxılsın 3 bizə 8 verir. Cavablarda 8 axtarırıq. 10, 12 elənər. 4 S deyir. S-imiz 8 idi. 4 vurulsun 8, 32 idi. Bu yanlışdır. 4 F-imiz F2 olduğundan 4 vurulsun 2 doğru cavabımız D olar. Keçək növbəti 6-cı sualımıza. 6-cı sualımız sadə bir işləm sualıdır. Çox bəsit bir sualdır. Sol tərəfdə verilən 15 rəqəmin üzərinə mən 1 əlavə edib kök altına salsam, buradan 4 əldə etmiş olacağım. Sonra üzərinə yenə təkrar 1 əlavə etsək 5 almış oluruq. Demək qaydamız belə oldu ki, kök altına salırıq 195-i, üzərinə də 1 əlavə edirik. Aldığımız cavabın üzərinə təkrardan 1 qaytarırıq. O zaman 196-dan kök 14 çıxar. 1 artırdığımızda doğru cavabımız 15C variantı olar. Keçək 7-ci növbəti sualımıza. 7-ci sualımız hər zaman tərəzi sualı olur. 8 də belə olur. Bəzən bunlar 8 və 9-cu sualların yerində də ola bilir. Bu tərəzi sualımızda da biz artırma üsulundan istifadə etsək, daha məqsədə uyğun cavabı sürətli şəkildə tapa bilərik. Deməli, mənim artırma üsuluma görə mən sol tərəfdə 2 SS görürəm. Burada da U2 görürəm. İkinci sıramızda sol tərəfə 2Q əlavə etsəm, sağa da 2Q əlavə edərəm. Buradan SQ, SQ almış oluram. SQ-nün də qiyməti MMU idi. O zaman mən burada bir SQ-nün yerinə MMU yazsam, digər SQ-nün yerinə MMU yazsam, bizim sol və sağ tərəfdə eyni olan U-larımızın ikisi də elənmiş olar. O zaman 1M-in qiymətinə 1Q çıxar. Və mən bunu tapdığıma görə deyə bilərəm ki, yuxarıda M-in birini siləndə soldan, sağdan da Q-nün birini silərəm. O zaman MU-nun qiymətinə S qalar. MU S-isə aşağıda 3-cü sırada S-i silib yerinə MU qeyd edərəm. U-ların biri gedər soldan, biri sağdan. Tək U-muzun qiymətinə 2M taparam. Deməli, 4Q istəyirdi. Q də M-ə bərabərcə bu 4M deməkdir. Bizim cavabımız o zaman 2U olar. Keçək 8-ci tərəzi sualımıza. 8-ci tərəzi sualımız da sadə bir tərəzidir. Deməli, bu tərəzi sualımızda da biz belə bir üsuldan istifadə edək. İlk ikisini tərəf-tərəfə toplasaq, biz eyni olan yaşıl üçbucaqların və mavi kvadratların eləndiyini görərik. O zaman bir qırmızı dairəmiz bərabərdir bir dənə sarı ulduza. Mən aşağıdan da 3-cü sıraya diqqət eləsəm,
Burada artıq sarı ulduzun yerinə mən qırmızı dairə də çəkə bilərəm və yaxud da ümumiyyətlə ikinci tərəzimizdə, yəni ikinci sırada burada götürüb bir dənə qırmızı dairəni bir dənə sarı ulduzla ixtisar etsəm, bir kvadratın bir üçbucağı da bərabər olduğunu görürəm. Kvadrat da üçbucağa bərabərdirsə, əgər ulduz da dairəyə bərabərdirsə, belə çıxır bu fiqurların hamısı bir-birinə bərabərdir. Deməli, sualda bizdən 3 fiqur istəyirsə, cavabda da 3 fiqur olmalıdır. A, B, 4 olduğuna görə gedər, Y, C də 2 olduğuna görə gedər. 3 fiqur olan cavabı götürmüş olarıq. Keçək növbəti 9-cu sualımıza. 9-cu sualımız sərbəst mövzudur, sərbəst sualdır. Sualımızın izahına diqqət etsək, bizə verilən bu mert sözünə baxsaq, üçbucaq altıbucağa görə bir qayda ilə üzü aşağı düşür, ulduza görə də termə çevrilir. Deməli, üçbucağın qaydasına diqqət edirəm ki, AT çevrilib TA olub. Altıbucağın da qaydasına baxsaq, soldan sağa. Baxıram ki, K 5L yer dəyişib 5L K olub. O zaman mən mert sözünü üzü aşağı üçbucağa görə ifadə etsəm, yazıram MRET. Sadəcə ER yer dəyişir. Sonra altıbucağa görə də bunu həll etmiş olsam, et önə keçir, MR sona keçir. Term hissəsi alınır. Artıq burada ulduzun qaydasına diqqət edirik. Ulduzun qaydasında nə idi? Eti tərs çevirmək, TY yazmaq, MR-ni də tərs çevirib RM yazmaq. O zaman aşağıda EL7K'mız var. Üçbucağın kuralına görə L7 yer dəyişəcək. E7LK olacaq. Sonra ulduzun qaydasına görə də E7 7E'ye çevriləcək. Sonrasında LK da çevrilib KL olacaq. Doğru cavabımız A variantı. Keçək 10-cu sualımıza. 10-cu sualımız bir işlem sualıdır. Yəni sayı şəkil bağlantısında olan bir sorumuzdur. 5 2 3 verib, bir də 6 2 4 verib və buradan 120 alıbdır. Diqqət etsəniz, bu sarı ifadələr üçbucaqlardadır. Dördbucaqların da içərisində mavi 6 və 4 yazılıb. Bir də ortada 2 var. Demək, bu 2 ortaqdır da. Dairənin içində verilib və hər iki tərəfi həm soldan sağa, həm yuxarıdan aşağı ortaqdır. 5, 2 və 3'ü toplasaq, bizə vermiş olacaqdı 10. 6, 2 və 4'ü toplasaq, bizə vermiş olacaqdı 12. 10 ilə 12'ni bir-birinə vurmuş olsaq, bizə ümumi nəticədə 120 vermiş olar. Bu məntiqə uyğunluqla sağ tərəfdə verilən 4, 5, 9, 11, -5, 6'nı yoxlayıram. Bu hissəni toplayanda -5'e görə buradan 8 almış oluruq. Bu hissəni də toplayanda -5'e görə 12 almış oluruq. Və daha sonra bunları vuranda 96 alırıq. Deməli, alt parçaya baxsaq, yuxarıdan aşağı -3, 11 və 6'nı toplayanda almış oluruq 14. Soldan sağa 2, 11, 1'i də toplayanda yenə 14 almış oluruq. O zaman bunları da bir-birinə vursam 196 doğru cavabım B olar. Keçək növbəti 11-ci sualımıza. 11-ci sualımızda çox maraqlı bir sualdır. Bizə deyir, aşağıdakı şəkildə sayı takip adlı bir bulmacanın tamamlanmış biçimi göstərməkdədir. Deməli, burada verilən sayılar ardıcıl şəkildə göstərilmişdir və rəqəmlər bir-birini izləyir, sırasıyla davam edir. Bizdən də istəyir ki, aşağıda 1-dən 25'e qədər olan sayıları ən kiçik saydan ən böyük sayıya, yəni bir yol çizərək davam etdirək. Birbaşa sualın izahına keçirəm. Yəqin ki, siz özünüz oxuyub başa düşmüsünüz. Sualda nədən söhbət gedir? 1'dən sonra 3 verilibdir. O zaman mən soldan sağa ilerləyərəm. Bura 2 yazaram. Daha sonra 3'dən yuxarı qalxarıq. Deyərik ki, burası 4 olsun, 5 olsun, 6, 7, 8. Aşağı niyə düşdüm? Çünki 9 buradadır. Buradan davam edəcəm. 9'dan sonra yuxarı qalxaram. 11 çünki yuxarıdadır. Ortada 10 qalır. A 10 oldu 11. 11'dən sonra yuxarıda 13 var deyə yenə yuxarı istiqamətdə davam edib 12 yazıram. 13'dən sonra sağa dönürəm. 14'ü qeyd etdikdən sonra irəli gedə bilmədim. Aşağı düşürəm 15. Bir addımda aşağı düşsəm 16 və sağa dönəcəm 17. 21 isə yuxarıda verilib. Sağa bir dənə də 18 deyə ilərləsəm, sonra 19 olsa, sonra da sola keçəndə 20 yazaram. 20'dən də yuxarı 21, sağa keçərəm 22, sonra da 23. Aşağı düşərəm 24. Mənə lazım olan fiqurlar hansılarıydı? B 15, C 19, D5, A10. Bunların hamısını topladığımda mən almış oluram 49 doğru cavab olur D variantı. Keçək növbəti sualımıza. Burada da yenə maraqlı bir sual verilibdir mənə. 12-ci şəkildə deməli göstərilir ki, birim kare üzərinə dizilmiş 9 tane kare prizmanın üstün görünümü verilmişdir. Bu üstten görünümüdür. Yəni biz yuxarıdan kuş baxışı baxışıyla baxdığımızda bunu görmüş oluruq və sonra deyir ki, bu yapının öndən görünümü hansı ola bilər? Öndən görünümə diqqət eləsək, üzərində qeyd olunan rəqəmlərin sayılar, yəni onun hündürlüyünü, yüksəkliyini göstərdiyi qeyd olunmuşdur. Baxış açısı da yəni buradandır da, artıq bizdə
də öndən baxırıq. Yəni burada 3 mərtəbəli bina var, burada 3 mərtəbəli bina var, burada 4 mərtəbəli bina var, burada 5, burada 5, burada 3, burada 1. O zaman mən öndən baxdığımda 1 mərtəbəli binanı görürəmsə yaşıl rəngdə. Bunun arxasında 2 mərtəbəli binanın da növbəti ikinci mərtəbəsini sarı rəngdə görməli olmalıyam. Çünki birinci mərtəbəni yaşıl örtür, ikinci mərtəbənin sarısı isə görünəcək. Daha sonra onun arxasında 3 mərtəbədə yenə də yaşıl görəcəm. Çünki o 5 mərtəbəli bina idi axı. Yaxud bu tərəfə baxsaq 3 mərtəbəli mavi binanı görürəm. Yəni onun ilk 3 mərtəbəsi bu yaşılı örtmüş olur. Yaşılı göstərmir. Daha sonra isə yaşılın mən üstdə olan 2 mərtəbəsini görəndə arxadakı qırmızı 4 mərtəbəli binadır. Tamamilə bu 5 mərtəbə onu örtmüş olur və o artıq görünməyəcək. O zaman mən variantlara diqqət eləsəm, tam ortada 1 mərtəbəli hissə görməliyəm. Yəni yaşıl rəngdə. Burası sarıdır, burası sarıdır. B ilə A səhv olar. Sonra diqqət eləsək C-yə baxsaq, C-də 1 mərtəbə yaşıl, 1 mərtəbə yaşıl görürəm. Onun üzərində sadəcə 1 mərtəbə sarı görə bilərəm mən. Amma E variantında 3 mərtəbə sarı görünüb. E də belə getdi. C ilə D arasında qaldımsa, diqqət edərəm ki, bunun hər ikisinin başında 3 mərtəbə vardı. Amma sol tərəfinə baxsaq, birində 3 mərtəbə mavi, birində də 3 mərtəbə mavi var. Üzərində 1 mərtəbə yaşıl, burada isə 2 mərtəbə yaşıl var. Gəlin baxaq. Sol tərəfdə 3 mərtəbə mavidən sonra 5 mərtəbəli yaşıl var. Yəni biz 2 mərtəbə yaşıl görmək məcburiyyətindəyik. C variantında 1 mərtəbəsi itibdir, yoxdur. Ona görə də C yanlış, D doğru cavab olur. Demək ki, bizim düzgün cavabımız D idi. Keçək 13-cü sualımıza. 13-cü sualda maraqlı suallarımızdan biridir. Bu sualımızda bu puzzle'ın parçalarına diqqət etsək, biz görürük ki, 6 parçalı bu yapbozun ümumi forması verilib və bizdən onun aşağıda hansı yapboz parçaları yapıla biləcək bir şəkildə olması soruşulur. A variantına diqqət eləsəm, mən variantlardan göstərəcəm sizə. A variantında kiçik parçaların birləşməsindən neçə ədəd görmüş oluruq? 1, 2, 3 ədəd. Bizdə isə yuxarı diqqət etsəniz, elə bir 3 ədəd, yəni kiçik parçanın eyni anda birləşmiş formasını görə bilmərik. Yəni yoxdur. Ən azından birisi böyükdür. A variantını belə silsək, B variantına keçsək, B variantında da təkli burada bir neçə fiqurumuz verilib ki, bizdə yenə o qədər sayda təklimiz yoxdur. Gəlin baxaq. Burada var, burada var. Tamam, lap deyək 2 dənə vardı. Sonra yenə 1, 2, 1, 2. 2 ədəddir. Bunlardan da yenə 1 ədəd var. Hələlik ki, burada mən baxıram ki, B variantda uyğun kimi görünür. O zaman keçirəm bir dənə C variantına baxmağa. C variantında görək fərqimiz nədədir? Burada bir təkli kiçik parça görürəm. Məndə belə bir şey yoxdur ümumiyyətlə. Yuxarıdakı yapbozda elə bir parçamız yoxdur. Onda C variantında silirəm. Keçək D variantına. Görək D variantı doğrudurmu ya yanlışdırmı? Hələ ki, B-ni saxlamışam. D variantına diqqət eləsəm, deməli təkli bir parça, təkli İkinci parça. Deyək ki, lap bunlar birləşsə, yuxarıda bax, diqqət edin, eyni hissədə olan 2 parçamız var. Yəni, bizdə belə bir şey yox idi. O zaman D-ni də belə atdım. Qaldı E variantı. E variantına baxsaq, yenə bir parça, bir dəqiqə təkli parçamızı axtaraq. Biri buradadır, biri buradadır. Eyni B-də kimidir. Sonra digər fiqurlara diqqət edəsəm, böyük olan, kiçik olan, kiçik olan, kiçik olan, böyük olan, kiçik olan, kiçik olan, kiçik olan. Eyni B-dəki ilə bənzərliyi təşkil edir. İndi bunların fərqinə diqqət edək. B variantındakı fərqi əslində belə görə bilərik ki, baxın, bunların hamısı bir kənara gedir və bunlar kənarda birləşmiş olur. Amma bizdə elə bir parça yoxdur ki, yəni ən azı 2 kənar var da, digərləri isə təklikdə qalır kənarlarda. Yəni hamısı eyni yerə gəlib odaqlana bilmir. Onda mənim B variantım da yanlış olarsa, doğru cavabımızı E kimi qəbul edə bilərik. Keçək 14-cü sualımıza. 14-cü sualımızda bir bağlantı sorusudur. İlkin olaraq biz yuxarı hissələrdə çıxan fiqurların saylarını qeyd eləsək, məsələn, burada yazsam ki 2, 3, 3, 3, 3, 2. Burada da yenə 3, 2, 3, 3, 2,
3'ü qeyd etsəm, baxıram ki, bizdə ikili olanlar ümumiyyətlə cavabda ola bilməz. E ilə A olan cavabları silərəm. Nə qədər ki, E, A cavabları görürəm, sildim. Qaldım iki variant arasında, A və B arasında. İndi burada isə baxarıq ki, bizim Y və X-imiz, yəni bizdən soruşulanlar bir-birinə birləşən fiqurlardır. Bunlar bir-birinə birləşirsə, o zaman bir-birinə birləşənlərə diqqət edərəm. Bir də Y-nin yerində, onsuz da mənim variantlarda C qaldığına görə deyirəm ki, Y-nin yerinə C yazacağım. C-nin birləşdiyi də bir F-dir, bir də D-dir. Və fikir versəz, bu X-in özünün də birləşdiyi ikili var. Onda belə çıxır ki, bizim C-nin birləşdiyi D idi, bir də F idi. D ikiliyə getmir, ancaq F ikiliyə gedir. Demək ki, mənim doğru cavabım A olar, B yanlışdır. Onun altındakı növbəti suala diqqət etsək, buradan birinci mən yazaram xəttlərimin sayını. H-dan 2 xətt, D-dən 3 xətt, C-dən 3 xətt, K-dan 2, B-dən 2, E-dən 3, G-dən 2, A-dan 3, F-dən 2 xətt çıxır. Sonra sağ tərəfdə də yenə də 2 xətt, 3 xətt, 2 xətt, 3 xətt çıxdığını görürəm. Yenə 2 xətt, 2 xətt, 3 xətt, 2 xətt, 3 xətt. Mən bunları qeyd etdikdən sonra baxıram ki, bu üçlülər nələrə birləşir. Məsələn, bax, burada ayaq alt hissədəki üçlüyü görürəm ki, 2, 2 və yalnız 2-yə birləşir. Həqiqətən də bu parçanı tapmaq lazımdır mənə. A-ya baxıram ki, A-mız 2, 2 və 2-yə birləşirdi. O zaman bura A yazıram. A-nın birləşdiyi ikililərə diqqət etsəniz, A-nın birləşmədiyi ikililər var, qıraqda qalanlar. Bunlar olur, bir Y-dir, bir də X-dir. Y və X da ikili olduğuna görə, onda mən baxıram ki, cavablardan ümumiyyətlə bizim, məsələn, B-miz ikilidir, D-miz üçlüdür. Onda bu çıxar, bu yanlışdır. Birinci yanlış olan variantları çıxardaq. A-mız da üçlüydür deyə onsuz da gedir. Gerdə qalanlardan Y üçün ya K ya H olacaq da. X üçün də ya B ya da F olacaq. Onda mən deyərəm ki, buradan bu ikinin birləşdiyi də yenə də Y-nin özü birləşdiyi ikidir də. Mən A-dan çıxan ikililərə fikir verirəm ki, bu 2-dən 3-ə gedir, bu parça da 2-dən 3-ə gedir. Yalnız bu parçadır ki, yəni burada istifadə olunan parçamız yalnız ikiliyə davam edir. Artıq üçlüyə getmir. Onda baxıram ki, A-dan F-ə gedib F D-yə gedirdi. A-dan G-yə gedib G də C-yə gedirdi. Yalnız A-dan K-ya getdiyi zaman K-mız da H-a gedir. Deməli, belə çıxır ki, bura K olduğunda Y-nin yerinə də H qalmış olur. O zaman mən cavablardan A-nı da silirəm və deyirəm ki, Y dəqiqliklə H-dır. Y-nin də H olduğunu tapdıqdan sonra onsuz da mən F-i işlətmişdim axı. F tamam başqa bir yerdəydi. Yəni buradaydı. A-nın birləşdikləri içərisindəydi. Axı X-də olan A-ya birləşmirdi. Onda F də cavablardan çıxmış olur və yerdə qalır yalnız və yalnız E variantı doğru cavab kimi. Keçək 16-cı sualımıza. 16-cı sualımız xətt toplama sualıdır. Elə terios sualdır. Baxaq bu sualımıza. Çox rahat və sadə primitiv bir həll deyəcəm sizə. Biz bilirik ki, sualın yanında, yəni olan işarələr təkrar olaraq cavabda istifadə oluna bilməz. Ona görə nöqtədən sola və sağa çıxan xəttə diqqət edirəm. Baxıram ki, A-da da, B-də də, D-də də, Y-də də istifadə olunub. Yalnız C-də isə istifadə olunmayıb. Demək ki, doğru cavabımız C-dir. Keçək 17-ci sualımıza. 17-ci sualımızda xətt çıxarma sualıdır. Bu sualımızın izahında belə bir qayda deyim ki sizə. İlk olaraq bunları 1, 2, 3, 4, 5, 6 kimi nömrələyərəm. Sonrasında baxaram ki, birinci, ikinci, yəni bu iki sətrin arasında düz çizgi var. Və bu düz çizgi çıxdığına görə, yəni çıxılan tərəfdə artıq istifadə olunmamız. A-da görürəm, C-də görürəm, Y-də görürəm. Deyirəm ki, bu variantlar yanlışdır. Qalır B və D. B, D-nin də fərqinə baxsaq. Bunların elə gözmə dəyən fərqi bu hissədə görünmüş oldu. Bu neçənci sətirdir? 1, 2, 3. 1, 2, 3. Üçüncü sətrə baxsaq, üçüncü sətirdə bizim çizgimiz çıxarılmışdır. O zaman D ola bilməz. Düzgün cavaba yalnız B qalar. Keçək növbəti 18-ci sualımıza. 18-ci sualımız parça toplama sualıdır. Bu sualda da yenə də bərabərin solunda olan parçalardan təkrar istifadə oluna bilməz. Məsələn, baxıram variantlardan. Deyirəm, D variantında bu parçaya diqqət etsəz, burada istifadə olunub, təkrar olunubdur. Məsələn, B variantına diqqət etsək, bu kiçik parçamız burada təkrardan istifadə olunubdur. Yenə də eynidir. C variantına baxsaq,
aşağıdakı kiçik parçanı görmüş oluram. E variantında da yenə də eyni, D ilə eyni olan fiquru gördüm. Ona görə də deyirəm ki, düzgün cavabım A'dır. 19-cu sualımız parçanın birləşdirilməsi, hissənin tapılması sualıdır. Çox rahat suallardan biridir. Deməli elə A variantından başlayayım. Baxıram parçamızın birləşməsinə həqiqətən tam olaraq oturur. İkinci parçamız yenə oturur. Üçüncü parçamız yenə tam yerinə oturur. Dördüncü parçamıza baxsaq bu hissədə dönür. Sonra da buradan belə bir maillilik var. Eyni buradakı kimidir. Eynən izlənilir. Demək ki, elə A variantı doğrudur. Digər variantlara baxmamıza ehtiyac yoxdur. 20-ci sualımıza keçək. 20-ci sualımız şəkil tablosu sualıdır. Bu sualda da rahat bir həll qaydamız var. Deməli, ilk olaraq sağ aşağı küncdə bir A deyirəm. Sonra onun qarşısına yenə onun tam ayna əksi əmələ gəlmiş olur. Sonra isə sağ tərəfində elə bil ki, onun növbəti bir əksi canlanmış olur. Yəni bu parçalarda dolmuş olur. Gəlin ikinci sətrimizə baxaq. Bir küncümüz var. Onun qarşısı açıldı. Yenə də o da var. Və daha sonra bu 90 dərəcə dönərsə, 90 dərəcə döndüyü zaman sağ və sol künclərdə yenə olmuş olur. Burada isə fərqli olan nədir? Bizi çaşdıra biləcək parça vermişəm ki, sizə. Digər ilk iki sırada qutular ağ rəngdə idi və onun içərisində sarı, portağal rəngində qutular verilmişdi. Yəni rəngli damalar var idi, daha üç bucaqlar. Amma burada isə həmin o üç bucaq ağ rəngdə, bəyaz rəngdə verilib. Və mən burada kiçik bir parça görürəm, sonra onun tam qarşısına baxıram, yenə kiçik bir parça üç bucaq var. Artıq bu 90 dərəcə döndüyü zaman, yəni sağa və sol aşağıya sirayət etmiş olar və o hissələrdə ağardığına görə ortada kiçik bir sarı romb əmələ gələr. Doğru cavabım A olar. Keçək 21-ci sualımıza. 21-ci sualımız da yenə tablo sualdır standart olaraq. Bu suala da diqqət etsəniz maraqlı bir məntiq var burada. A və B deyə adlandırsam, B'miz hərəkət edər, yuxarıya doğru A'mız yerini dəyişməz. A yenə öz yerindədir. B artıq saat əqrəbinin əksi istiqamətində sola da hərəkət etmiş olur və eyni yerdə gəlib onlar üst-üstə düşürlər. A ilə B-yə diqqət edirəm. Yenə rastgələ adlandırdım. Deyirəm ki, A'mız yenə hərəkət etmir. B'miz sola doğru saat əqrəbinin tərsi istiqamətində bir addım hərəkət etdi. Daha sonra da yuxarı qalxdı. B bura gəldiyi zaman A yenə yer dəyişmir. Yenə A, B deyə adlandırıram rastgələ. Fərz edək ki, interst yerini dəyişim bu AB-nin. A-nı yenə yerində saxlamışam, hərəkət etdirməmişəm. Saat əqrəbinin tərs yönündə, yəni soldan sağa, daha doğrusu sağdan sola B'miz bir addım aşağı düşdü. Daha sonra da sola keçmiş oldu. B ilə A eyni yerdə, sol alt köşədə, yəni bu hissədə olmalıdır. Düzgün cavabımız D variantı olar. Keçək 22-ci sualımıza. Standart olaraq imtahanda da 22-23-cü suallarımız dönmə sualları olur. 22-ci sualımızda 270 dərəcə sağa dönmə verilir. Fiqur o zaman 90 dərəcə əks istiqamətdə döndərilərsə daha məntiqli iş görünmüş olar. 90 dərəcə mən bunu sola çevirsəm zaten eyni parçanı almış olacağım. Mən deyirəm ki, bu alt küncdə olan iki siyah olan üçgənlərim sol tərəfə döndüyünə görə sağ yuxarıda olmuş olacaq. Baxıram B-də doğrudur, A-da səhvdir, yoxdur. C-də doğrudur, Y-də yoxdur, səhvdir, D-də doğrudur. Tamam, bu üç variant arasındayım. Sonra digər bir parçaya baxsam, bu döndüyü zaman digər parçalarda hərəkət etmiş olur. Onda burada olan ağ hissələr də alt tərəfə düşməlidir. Baxıram B-də yanlışdır. D ilə C arasına qaram. D-C-nin fərqi nədədir? Bu parçaya diqqət etsəz, burada fərqi görmüş olarsınız. O zaman məndə bu ikisi eyni anda sola döndüyünə görə ikisi də eyni şəkildə sol küncdə olmalıdır. Baxıram ki, D-də belə bir asıllıq yoxdur, amma C-də vardır. Demək, düzgün cavabımız olar C. Keçək 23-cü sualımıza. 135 dərəcə fiquru sağa döndürməyimi istəyir mənim. Bizim dönmə qaydamıza görə biz deyirdik ki, tərəf sayını dərəcəyə bölürük də. O zaman mən deyirəm 5 bucaqlı olduğuna görə oradan 360-dan 5-ə böləndə 72 alıram. 135-i də 72-yə böləndə hardasa 1,8 kimi bir şey alırıq. Hardasa bir tam hərəkət eləyəcək fiqurlar. Məsələn, yaşıl buradadır, yaşıl bura keçmiş olacaq. Daha sonra da bir də yarımdan biraz çox hərəkət etdiyi zaman alt hissədə olacaq. Baxıram digər variantlarda onsuz da belə bir şey yoxdur. Atıram. Qalır sadəcə olaraq A və B variantları. A, B-nin fərqi nədədir? Bir-birinə çox bənzər variantlardır. Sadəcə olaraq diqqət etsəniz, burada yaşıl olan parça ağzı yuxarı doğru durmuşdu. Burada isə tam tərsi sola doğru ağzı yuxarı dayanmışdı. Onda mən diqqət edərəm ki,
bizim dönməmiz sağ istiqamətdə getdiyinə görə sağ istiqamətdə də 135 dərəcə çevirmişəm. Yəni bir dəfə 72 dərəcə tam hərəkət edirəm. Daha sonrasında isə bir qədər natamam hərəkət etmiş olacağıma görə bu tam otura bilməyəcək. Onsuz iki tərəfdə də oturmayıb, ancaq sağ hissədə boşluq qalmış olacaq. Yəni sol hissəsi biraz daha oturmuş olacaq. Çünki biz sağa doğru hərəkət elətdirdik. O zaman doğru cavabımız A olar, B-miz isə yanlış olar. Keçərəm növbəti 24-cü suala. 24-cü sualımızda puzzle-ın içində bu parçaları yerləşdirmək lazımdır. Və hansı bunun içinə sığışmayacaqdır. Bu da sadə bir sualdır. Mən A variantında olan fiquru çevirib bu hissədə yerləşdirə bilərəm. Daha sonra B variantında olan fiquru tam tərsinə çevirib burada yerləşdirə bilərəm. 180 çevirdiyimdə C variantındakı fiquru sığdırmağa çalışıram. Deməli 5 addım lazımdır mənə. O zaman yerləşmədi. Sola doğru yenə də yerləşmədi. Burada zaten yerləşməz. C variantını yerləşdirə bilmədim. Keçim 25-ci sualımıza. Heç YD-yə də artıq baxmadıq. Əgər bir sualdan tam əminsinizsə, digər variantlara baxmaya bilərsiniz. 25-ci sualımızda bu parçanı tamamlamaq lazımdır ki, tam bir küp alınsın. Burada A variantına diqqət etsək, A variantı 3-ün 3-ə, burada çox veribdir 6 hissəni, bu yanlışdır. B variantında üst sırası yanlışdır. D variantı doğru kimi görünür, C də doğru kimi görünür. 3-ün 1-ədir. Həqiqətən də bu hissəmiz 1 dediyimdə, yəni mən sağı bir nəzərdə tuturam, 3-ün 2-yə də algılaya bilərsiniz bunu. Burada 4-ün 2-yədir, bu da yenə yanlışdır. O zaman CD arasındayım. CD-nin digər fərqinə baxaq. Burada kubun ön hissəsi də olmalıdır, ancaq D variantında yoxdur. Demək ki, D yanlış, C doğru olacaq. Keçək 26-cı sualımıza, artıq küp suallarımıza gəldik. Sadə bir küp açılımı görürəm burada. Bu küpün yığılmış halını bir formada mənə göstərir və daha sonra isə məndən bunun hansı şəkildə açıla biləcəyini istəyir. Diqqət etsəniz, burada elə bir variant seçmək lazımdır ki, bu kəsik olan parçalar ki var, o kəsiklər hamısı üçü də bir nöqtədə, yəni birləşə bilsinlər. Məsələn, mən bunu nə qədər döndərsəm də bir addım döndərmiş ola bilərəm də, alt hissəsini 90 dərəcə. Bu kəsiklə bu kəsik birləşə bilməz. Demək ki, yanlışdır. Məsələn, A variantına baxsanız, biri yuxarıdadır kəsiyin, biri aşağıdadır. Yenə bunları birləşdirmək imkansızdır. B variantına baxsam, bir addım çevirdiyimdə bu hissə həqiqətən də birləşmiş kimi görünür. Tamam, bununla işim olmasın, bu dursun. Gəlin gedək D variantına baxaq. D yenə 3 kiçik parça görürəm, amma bunlar heç də bir-biri ilə tam oturuşmur. D də belə yanlış oldu. E-yə diqqət eləyək. E-də deməli mən 1, 2, 3 parça görürəm. İndi B ilə E-nin fərqi nədədir? Mən B-də 2 dənə kiçik kusok parça gördüm. Amma bizdə 3 tərəfin kəsiyi var. A, B, C desək 3 parçada kəsik olmalıdır. Demək B-də yanlış idi. Doğru cavaba həqiqətən də E qalar. 90 dərəcə çevirdiyimdə də bu yenə oturmuş olar. Zaten digərlərinin də 2 üzərindən geçsəydi yenə çıxmış ola bilərdi. 27-ci sualımıza baxsaq, bizim qaydalarımızdan biri belədir ki, ilk gördüyüm fiquru olduğu kimi doldura bilərəm. Məsələn, mən ilk gördüyümü gətirirəm, bura köçürmə edirəm, yazıram kvadratı, sonra da istəyirsiniz mavi ilə yazım, bura kvadratı yazıram, daha sonra onun üzərinə dairəni çəkirəm və sağ tərəfinə bir ağ sözü yazıram, yəni başa düşüm ki, ora ağ rəngdir. Sonra növbəti addımda mən deyirəm ki, 2 dənə ağ qonşu olmalıdır. Çünki ikisi bir-birindən qonşudur. Demək, bu hissələrdən biri ağdır. Və X da ağlarla qonşu olduğuna görə, demək ki, X da bu hissələrdən birindədir də. Və artıq bunu görə bildiyimə görə, mən artıq bildim ki, X ilə ağ aşağıda olacaq. Bir dənə o tünd qara kvadratım var, onu bura o dəqiqə çizirəm. Deyirəm ki, bəs indi mən ikinci fiqura baxsaq, yəni birinci, ikinci, üçüncü kubumuz var da, ikinci kuba baxanda qaranın üstündə ağ kvadratı görüb sağında X görməliyəm. O zaman deyirəm ki, qara kvadratın üstündə ağ kvadrat var, sağında da həqiqətən X var. X-i atıram bura. Deyirəm, burada qaldı növbəti ağımız. Demək, ağlar qonşu olmalıdır deyə D yanlışdır, çünki orada qarşı verilibdir. Sonra A variantına baxsaq, A variantında bu ikisi qarşı verilibdir. Amma əslində bizdə onlar toxunur. A da belə getdi. B-yə baxsaq, yenə B-də də ağla X qarşı verilib. B də belə getdi. C-yə baxaram. C-də deməli qarşı olan bir şeyim varmı? Bu ikisi qarşı verilib. Əslində isə toxunurlar onlar bizdə.
C də elənsə variantlardan demək ki, düzgün variantımız E qalacaq. Həqiqətən də qarşı qonşular ödənmiş şəkildədir. 28-ci sualımız da bizim küp sualıdır. Deməli bir 6 bucaqlı küp veribdi mənə. Daha sonra bunun açılım formasının qapalı hissəsini istəyir məndən. Deyirəm olduğu kimi altını görürəm ortada. Altının solunda da toplama işarəsi var. Həqiqətən buradakı kimi. Sağ tərəfə də biz bilirik ki, bu parçanı olduğu kimi keçirə bilərik və yaxud da sonda olan parçanı da ön hissəyə olduğu kimi keçirmək olar. Heç bir dəyişim etmədən. Deməli, mənim A variantım indi doğrudurmu, səhvdirmi? Gəlin diqqət eləyək. Bu hissəsində bir yanlışlıq görmədim. Burası doğruydu. Üzərində olan fiqurlara baxsaq, üzərində olan fiqurlardan sarı ilə qırmızı toxunur. Ancaq burada isə sarı ilə qırmızı toxunmayıbdır. A belə yanlış oldu desək, keçək B variantına. B variantında nəyimiz var? B variantda 6 olan hissəni tərs çevirib verib. Deməli, biz bunu tərs döndərdiksə, bu getdi sola, yaxşı. Plus gəldi onun sağına, düzdür. Bu işarə də gəldi bunun sağına. Bu hissələr hələ ki düzdür. Fiqurların bir-birini izləməsinə diqqət etsək, artıq biz buna tərsdən baxmalıyıq deyə alt sıraya diqqət edirəm. Sarı qəhvə ilə toxunur. Yəni, bu boz olan parça ilə toxunur. Daha sonra sarı həm də mavi ilə toxunur. Həqiqətən də toxunur. Mavi də bu artı işarəsinə toxunur. Artı işarəsi nöqtəyə toxunur. Doğrudur. Nöqtə də qırmızı dairəyə toxunur. O da gəlir yenə bu işarəyə. Yəni, boz olan parçaya toxunur. Tamamilə doğru bir variantdır. Digər hissələrə artıq baxmaq ehtiyac yoxdur. Baxsaq belə, yenə buradakı səhvləri üzə çıxarda bilərik. Deyə bilərik ki, əgər olduğu kimi görürəmsə, mən burada bu ikisi bir-birinə toxunub da əslində toxunmur. C belə yanlış oldu. Məsələn, D-yə baxsaq, yenə bu olduğu kimi verilib, yox, tərs verilib. Tərsinə çevirdiyimiz zaman yenə də burada toxunanlardan nə var? Aha, bu tərs çevirmədə də diqqət etsəniz, bu fiqurun üzərində nöqtəni veribdir. Amma bizdə bu təkli ox işarəsinin üzərindədir o nöqtə. Yəni, iki tərəfdən də baxsaq, bu düşmür. D də belə yanlışdır. E-nin də yanlışlığını izah edim sizin üçün. 6-nın üzərində elə də belə də qırmızı verib. 6-nın üzərində aşağıda və ya yuxarıda biri boz, biri isə mavi olur. E də tamamilə yanlış idi. Keçək növbəti sualımıza. 29-cu sualımız sadə bir qrafik sualıdır. Bu sualın həllini necə edəcəyik? Buradan deyərik ki, bütün verilən M-ləri, Q-ləri hamısını toplayarıq. Alınar bizdə 2M, burada da M var, 3M, bu da M, 5M, 6M. Üzərinə gəlinsin 1, 2Q, üzərinə gəlinsin 12. Bu da bizdə nəyə bərabər olar? Üzərinə gəl 12 yazanda 360-a. Deməli, mən buradan da alaram ki, 6M üzərinə gəlsin 2Q bərabərdir. 12-ni digər tərəfə keçirsək 348. Buradan da mən hər tərəfi 2-yə bölsəm, alaram ki, 3M artı Q eşitdir 174. Mən də bunu 2M üzərinə gəlinsin M artı Q kimi parçalayaram. Yeni 174-ü qeyd eləyərəm. M artı Q'miz bizim var idi. Nəyə bərabər idi? Bu bucaqdan görürəm 90 dərəcə olduğunu. Deməli, MQ-nün də yerinə mən 90-ı qeyd etsəm, 2M-in eşitliyi alınar 174 eksi 90. Bizə nə verər? Deməli, 84. M-in qiymətinə 42 almış oluruq. M 42-dirsə bizdən Q-nü istəyirdi. O zaman 90 eksi 42 verərdi bizə 48. Doğru cavabımız E olardı. Keçək 30-cu sualımıza. 30-cu sualımızda yenə eynən qrafik sualdır. Deməli, suala diqqət etsək, burada deyir ki, ümumi bizə qrafik verilib, yəni hal-hazırda standart olan qrafikdir və burada C fakültəsindən sadəcə olaraq 2 öyrənci daha da əlavə qatılmış olur. O zaman C 6-ya çevrilir. Bunların hamısını toplayanda, yəni burada birləşmələr 2 idi, 6 idi, 6 idi və 6 olur və 20K edir. 20K-nı da eşit edirik biz nəyə? 360-a. O zaman K-mız 18 olur. K 18 isə bizdən istədiyi də variantlara görə işləmək idi. Onda A-ya diqqət etsək, məsələn,
ilə A-nın qiymətini göstərdik buradakı 24 dərəcə. 2 vurulsun 18 bizə 36 verir. A 24, 20, 18, 30 yanlış olduğundan A 36 doğru olur. Düzgün cavabımız C olmuş olar burada. Çevrə sualımız var. Belə bir çevrə sualımız var 31-də. Çox rahat və sadə bir sualdır. Deməli, alt hissəni mən zaten 11 görürəm. 11 alt tərəfdirsə. Deyirəm, sol tərəfimizdə 4, 4. Toplamda bizə nə vermiş olur? 8. Sağ tərəfimizə də baxsaq, bu parça mənim üçün önəmli deyil. Artıq bunun 8 olduğunu bilirik. Deyirəm ki, 8 üzərinə gəlsin, 8 üzərinə gəlsin 11. İşarələdiyim yerləri qeyd edirəm ki, bilim ki, nələri hesablamışam. Bunun davamında deyərəm ki, bu parçamız bizim 3 idi. Burada da bir dənə də 3'ümüz var. Bunları yenə artı 3, artı 3 kimi qeyd edirəm. Bir də burada da bir 2'miz var. Bunu da 2 olaraq qeyd edirəm. Deyirəm ki, onda bu qalan hissə ki var, bu parçamız. Burada 3 olur da. Çünki ümumi 11 idi. 11-dən 8-ni çıxartdım. Burada bizə 3-4 üçgənindən nə vermiş olur? Pifagora görə 5 verir. Demək, bunun üzərində bir dənə də 5 əlavə etmiş olacaq. Bir də bu kiçik parçamız da zaten bu 4-ə eşit olduğuna görə bir dənə də 4 əlavə edirəm. İndi bunların hamısını cəmləmiş olsaq 16. Bu da bizə verdi 17, 33. Burası da 11, 33 ilə 11 toplamda bizə verir 44. Keçirik 32-ci sualımıza. 32-ci sualımızda bizdən taralı alan istəyir. Yəni alanın nə qədər olmasını tapacağıq. Taralı dediyimiz hissədə bu rəynənmiş hissələrdir. Deməli, biz sualımızın izahına belə başlayaq ki, deyək biz ümumi parçanı tapsaq 1, 2, 3, 4, 5, 6, 7, 8. Hündürlük 8-dir. 1, 2, 3, 4, 5, 6, 7, 8. Oturacaq da 8-dir. Bizim ümumiyyətlə taralı alan deyəndə qaydamız nə idi? A vurulsun B. Yəni 8, 8-ə vuraram, alaram ümumi alanı 64. Daha sonra burada ağ olan hissələri tapa bilmək üçün deyirəm ki, mən çevrənin alanını axtarım. Çünki ümumi çevrəni çıxsam, onsuz da o ağ olan hissəni çıxıb üzərinə bu qaraları əlavə edəcəm. Çevrəmizin də alanı pi kare ilə tapıldığına görə bizim mərkəzdən hər hansısa bir divara çəkilən xəttimizə nə deyirdi? Radius deyirdi. Radiusumuz 4'dür. O zaman 4'ün karesi çarpı pi'miz də 3'dür. Burada nə almış oluruq? 48. Yazıram ki 64 çıxılsın 48 üzərinə gəlinsin. Burada kiçik bir parça ayıraram. Belə bir üçgən. Zaten bu parçanı da buradan döndürmüş olsam bu kiçik üçgənlərə ayırmış oluram. Bu üçgənlər hamısı bir-birinə bərabərdir. Birini hesablasaq bizə kifayət eləyir. Deməli, bura 2'dirsə, burada 2'dir. O zaman 2 çarpı 2 bölünsün 2. 2'də bir AH düsturumuzdan mən bura nə almış oluram? 2 almış oluram. Bunların hər biri 2 idi onsuz da. Böyük parçalara da diqqət etsəz burada 4, 4, 4. Deməli, 4 artı 4 artı 4 12. 4 tane de 2'miz 8 verdi. Bu da bize 20 vermiş oldu. Üzerine 20 əlavə edeceğim. 64 eksi 48 bize verər 16. Üzerine de 20 əlavə etdiyimdə 36 doğru cevabımız C olar. Keçək 33 və 34-cü suallarımıza. Bəlkə də imtahanda bəzilərimizin daha çox çətinlik çəkdiyi, bəzən də ən çox sevdiyimiz mövzulardan biridir. Keçək sualımızın izahına. Deməli, sualımızda ilk olaraq bizə lazımdır bu ikisinin eyni olduğu parçanı tapa bilməyimiz. Deməli, mən yuxarıdan baxıram, eyni olan parçanı axtarıram. Burada gözümə dəyir. Desəm ki, bunlar L-lərə bərabərdir. Deməli, KM-imiz də ulduzla üçbucaq olmuş olur. İndi bizə lazımdır ulduzla üçbucağı yan-yana görək. Deməli, M-imizin yerində üçgən çəkirəm. Burada ulduzu çəkirəm. Üçgən ulduz deyə bir parçamız varmı? Gözümə dəymir. Bir burada var. Altdakılar eynidir. Demək ki, bu deyilmiş. Bu parçadan vazgeçdik. Keçək aşağı hissəyə. Deməli, bunlar L-lərdir. Burası K, burası M olur. Yenə eyni parçaları axtarıram. Burada üçbucağımız var. K-mızın yerinə belə bir tərəziyə bənzər işarəni qoyuram. Bu parçanı tez axtaraq. Görək M ilə N-miz nə olacaq bizim? Yaxşı. Burada da M-imiz də L-ə bərabərdir. L işarəsi və qarşısında tərəzi. Burada görürəm, amma aşağıda üçbucaq yoxdur. L işarəsi. Qarşısında da tərəziyə bənzəyən işarə. Bunu da görə bilmədim. Davam edək. Burada da yoxdur. Yenə sıralarda yoxdur. Burada görürəm.
Bunlara L desəm, ulduzumuz K olur, M'imiz P'ye bənzər işarə olur. O zaman bura P'ye bənzər işarəni yazıb, N'in yerində də bilmirəm hələ nə qeyd edəcəm. Bunu görürəm. Tərəziyə bənzər işarəmiz, K'mız da ulduzdur. Bu parçanı axtaraq. Bu üçlünü hardan tapa bilərik? Deməli, burada var, burada var, burada var. Yaxşı. Bura baxsam yoxdur, görmürəm. Burada görmürəm. Bu işarə, bu işarə, bu işarə. Aha, tapmış olduq. Buradadır. Sağ küncdə. Deməli, N'imiz də bizim bu fiqura çevrilmiş oldu. M'imiz də istənilirdi bizdən. M də digər bu fiqurdur. O zaman cavablarımızdan C doğrudur. Keçək növbəti 34-cü sualımıza. Yenə bir öncəki sualda olduğu kimi eyni qaydada burada olan K'lara diqqət edirəm. Bir də L'lərə baxıram. 2 dənə eyni fiqur olsun, aşağısında da eynisi olsun axtarırıq. Burada görürəm, amma alt parçalar eyni deyil. İkinci sıraya keçdim. Burada eyni bir şey görə bilmirəm. Hələ ki bir addımdan bir eyni bir şey tapmıram. Bu sırada da gözümə dəymir. Bu sırada da gözümüzə dəymir. Burada görürəm bir fiqur, amma bu ikisi eyni deyil. Tamam, son parçada görürəm. O zaman buranı qeyd eləyək. Elə deyəsən bu tək fiqur olacaq. Çünki bura qədər qarşıma çıxmadı. Keçək növbəti parçamıza. İndi buna baxaq. 2 dənə yenə eyni K. Bayaq görmüşdük onsuz da. Bu ikisini işarələsəm. Aşağısı L həqiqətən də qırmızı olan parçayla eyni düşür. MN'imiz onda sarı ürəklə yaşıl ulduz olacaq. Deməli, birisi sarı ürəkdir, birisi ulduzdur. N'imiz ulduz olur, burası da ürək olur. Ürək ulduz cavabımız varmı? Doğru cavabımız E olar. Keçək növbəti 35-ci sualımıza. 35-ci sualımız sayı şəkil, daha doğrusu sayı dizisi deyəcəyim, şəkil dizisi sualımızda. Burada məntiqimiz necə irəliləyir? Deməli, bir ulduz var. Sol alt küncdə bir ulduz vermişəm və bu ulduz bir addım sola doğru hərəkət edir. Artı 1 yazıram və o sola doğru yerini dəyişdiyi zaman rəngini də dəyişmiş olur. Daha sonra bunu 1 və 2 addım hərəkət etdirmişəm və 2 addım hərəkət etdiyi zaman isə yenə təkrar yerini dəyişdiyinə görə rəngini dəyişib yaşıla çevrilib. Sonraki addımımız o zaman birincimiz 1 idi, sonra 2-dir. Gəl baxaq 1, 2, 3. 3 addım hərəkət edib. Deməli, burada da yazıram ki 3. 3 addım hərəkət etdiyi zaman yenə qırmızı oldu. İndi növbəti addımda hərəkət sayımız nə qədərdir? 1, 2, 3, 4, 5. 5 addım hərəkətimiz var. Deməli, hərəkət ardıcıllığımız necə gedir? 1 artı 2, 3. 2 artı 3, 5. Yəni, 1 artı 2'miz 3 verir. Fibo qaydası ilə gedir. 2 artı 3'ümüz 5 verir. Və 3 artı 5'imiz də indi bizə 8 verməlidir. İlk olaraq hələ mən ardıcıllığa baxıram. 8 olur mu həqiqətən də 1, 2, 3, 4, 5, 6, 7, 8 və yaxud da biz bunu 5'ə bölüb 1, 2, 3 addım hərəkət etdirə bilərdik. Yenə də rəngi yaşıl oldu. İndi burada bir nüans diqqətimi çəkir ki, mən 2 dəfə ard-arda qırmızı verdim, amma sonraki addımda yenə yaşıl vermişəm. Bu qırmızılıq nədən olur ki, rəng dəyişmir. Deməli, fiqur təkrardan öz yerinə qayıtdığı zaman rəngin də dəyişmir. Olduğu rəngdə qalır. Hər addımda yeni hissəyə keçdiyi zaman isə rəngin də dəyişmiş olurdu. O zaman bəzən uşaqlar çaşır, burada C götürür. Yəni, səbəb bu, yer dəyişməsinə görə rəng dəyişib dəyişməməsi məsələsidir. Növbəti addımda zaten 5 artı 8'imiz 13 etdiyinə görə 13 addım irəliləyəcək. 13'ü də biz 5'ə bölürük ki, qalan nədir? 3. Qalan 3 olduğuna görə 3 addım hərəkət edirik. 1, 2, 3. Üçüncü addımda yuxarıda olacaq və yuxarıda olduğu zaman bu artıq yerini dəyişmiş olduğuna görə rəngini də dəyişmiş olacaq və qırmızı bir ulduz işarəsi bizim cavabımız olar. Yəni doğru cavabımız D olar, C deyil. Keçək 36-cı sualımıza. Daha bir maraqlı sayı şəkil dizisi sualımız gəlir. Hər dəfə çaşıb buna sayı dizisi deyirəm. Bu şəkil dizimizdə də məntiqi ardıcıllığımız necə hərəkət edir? Ən alt hissədə
bir böyük ulduz görürəm. Onun üzerinde küçük bir ulduz var. 5 ulduzlu figurumuz çok sadə hərəkət edir. Bir addım sağa gedir. Daha sonra bir addım aşağı düşür. Bir addım da sola gedir. O zaman solda olmadığı hissə E olduğuna göre E'ni çıxıram. Burada olmayıb. Növbəti addımda ayparaya dikkat etsək, yine aypara da çox sadə irəliləməklə hərəkət eləyir. Yuxarıda da bir addım endi, bir addım sola keçdi. Saatın əqrəbi istiqamətində hərəkətdədir və bir addım da yuxarı getdiyi zaman sol üst küncdə olacaq. Yəni B yanlışdır. Digər variantlar isə qalar. Növbəti addımda bizim əsas çətinliklərimiz nəyin üzərində baş verir? Adətən siz ayparanın və bir də ürəyin hərəkətində çətinlik çəkirsiniz. Daha doğrusu bu 8 güşəli ulduzun və ürəyin hərəkətində çətinlik çəkirsiniz. Biz desək ki, 8 güşəli ulduzumuz 1, 2, 3, 4. Saat əqrəbinin tərsi istiqamətdə hərəkət edib öz yerinə qayıdıb. Yəni nə qədər? 4 addım. Sonra 1, 2, 3 addım hərəkət edib gəlibdi bura. Addım sayımız azalır. 1, 2 hərəkət etdiyi zaman demək ki, bu küncdə olmuş olacaq. Yəni sağ alt küncdə. Baxırıq ki, A variantı yanlış oldu. Qaldı D ilə C. Bəs ürək necə hərəkət edir? Ürəyin hərəkətinə diqqət etsək, ürəyimiz bir addım yerində qalıb və yaxud da geri addımlarla saysaq 1, 2, 3, 4. 4 addım hərəkət edib. Saat əqrəbinin tərsi istiqamətində yerində qaldı. 1, 2, 3. 3 addım hərəkət etdi. Eyni bayaqki bu 8 güşəli ulduzumuzda olduğu kimi. Yenə gəldi 3 addımdan sonra buradadır. İndi 1, 2 addım hərəkət etdiyi zaman sağ yuxarı küncdə olacaq. O zaman D-də yanlış olur. Doğru cavabımız C olur. Bəs yaxşı. Mən bunu başqa nə cür həll edə bilərdim? Gəlin bir çözüm yolu da göstərim sizə. Deyərdim ki, bu 8 güşəli ulduzumuz bir dəfə yerində qalıb. Növbəti addımda bir yuxarı getməlidir. Və çünki burada gedib də onsuz da bir addım yuxarı getdi. İndi növbəti sırada deyirsiniz ki, ya bu yerində qalmalıdır, ya da ki 2 addım hərəkət etməlidir. Bəzən uşaqlar çaşır, deyir ki, bəs niyə bir addım hərəkət etmir? Bəlkə bir addım hərəkət etməlidir. Əgər biz məntiqi ardıcıllıq biliriksə, bir dəfə 0 getdisə, sonraki addımda 1 gedibsə, deməli növbəti addım ya 0 ya da 2 olmalıdır. Yəni bunun təkrardan 0-dan sonra 1 olma ehtimalı qəti surətdə yoxdur. Yəni bunu biləsiniz. Ona görə də bizim gedişimiz ya 2 olacaqdır ya da yerində qalacaqdır. Yerində də qalmadığına görə biz bunu 2 addım hərəkət etdirmiş oluruq. Baxın, fikir verin, yenə təkrardan göstərirəm. Aypara zaten bir hərəkət edirdi aşağı, sonra sola keçirdi, sonra yuxarı keçirdi. Bu məntiqlə biz B-ni atırdıq ki, B-də ayparanın yeri səhvdir. Daha sonra bu 5 ulduzlu ulduzumuza baxsaq, bir sağa gedib, bir aşağı gedib, bir sola keçəndə deyirdik ki, cavablardan eyni atırıq. Biz qalmışdıq o 3 variant arasında və bu 3 varianta diqqət etsəniz indi. Ayparamız bir addım aşağı enib, sonra yerində qalıb. Daha doğrusu aypara deyirəm. Ürəyimiz bir addım yerində qalıb, sonra bir addım sola keçib. İndi ya bir addım hərəkət etməlidir irəli, ya 2 addım hərəkət etməlidir irəli, ya da yerində qalmalıdır. Biz də dedik ki, bizim məntiqi ardıcıllığa görə bir dəfə yerində qalıbsa, sonra bir addım gedibsə, indi ya 2 hərəkət eləyə bilər, ya da 0 hərəkət eləyə bilər, yerində qala bilər. Yəni artı 1 getməsi imkansızdır. Buna görə də 2 addım hərəkət etsək, ürək olan figurumuz gəlmiş olur C-də olan hissəyə. Yerində qalmış olsa, onda A-da olmuş olur. Siz də xüsusən D-ni atıb AC arasında qalırdınız axı. Burada isə digər ulduzumuza fikir versə, indi 8 güşəli ulduzumuz necə hərəkət edir? Bir dəfə yerində qalıb, sonra bir hərəkət eləyib. İndi ya 2 getməlidir, ya da yerində qalmalıdır. Yerində qalsa, burada olur. Burada olur. Yoxdur elə bir cavab. 2 addım hərəkət eləsə, qabaqda olur C-dəki kimi. Axı biz yenə də dedik, bir addım hərəkəti bunun imkansızdır. Bu yalancı və aldadıcı variantdır. Yəni buna aldanmayasınız. Düzgün cavabımız C olur. Mən bu sualın üzərində özüm geniş dayandım ki, bəzən çox çətinlik çəkir uşaqlar bu sualda tam müfəssəl başa düşəsiniz. Keçək 37-ci sualımıza. 37-ci sualımız simmetri sualdır. Çox rahat və sadə bir sualdır. Yuxarıdan aşağıya doğru bir qatlama edirik. Yenə burada da eynisini etmiş olacağım. Və bu zaman mən görürəm ki, bu dairə aşağı gələr. Bilək ki, yaxın-yaxına, uzaq-uzağa düşür. Çizgimiz zaten üst-üstə düşəcək. Heç bir şey dəyişməyəcək.
Çizgimizdə heç bir şey dəyişmədiyinə görə o zaman mən C variantını birbaşa çıxaram. C variantının bənzəri olan B variantını da çıxıram. Bu parçasına görə digər parçalar zaten qalmış olur. 6 bucaqlının hərəkətinə baxsaq eynidir. 3 bucağımız tərs dayanacaq deyə bu 3 bucaqların da görünüşü səhv oldu. A, D-də çıxdığı zaman düzgün cavabımız E qaldı. Keçək növbəti 38-ci sualımıza. 38-ci sualımız kəsmə qatlama sualıdır. Deməli, burada da biz diqqət edək. Fiqur bir dəfə sağa qatlanıb, sonra aşağı qatlanıb. Demək, burada bizə lazımdır sağ alt künc, yəni bu parça lazımdır. Bu parçaya birbaşa baxanda burada gördüyümüzün eynisini C-də görmürük, A-da görmürük. Görürük B-də və eləcə də D və Y-də. D-nin sola doğru açılımında təkrarlanma var, ona görə D yanlışdır. A, B-nin yuxarı doğru açılımında yenə təkrarlanma var. B yanlışdır. O zaman düzgün cavabımız E olar. Digər parçalara baxmağa ehtiyac qalmaz. 39-cu və 40-cı suallarımız hər zaman farklı şəkil bulma olur. 39-cu sualımızda diqqət etsəniz, fərqli olanı tapmaq üçün arada olan parçaları saymaq kifayət eləyir. Deməli, təkli olan bu bənövşəyi parçalarımız ard-arda bir-birini izləyir. Hər birində 4 addımdır, ard-arda gəlir. Fikir versəniz, C variantında 1, 2, 3 və 1, 2 olaraq parçalanıb, dördlü bir-birini tamamlamır. Demək ki, C yanlışdır. 40-cı sualımızda maraqlı bir fərqli şəkil tapılma sualıdır. Buradakı məntiqi belə vermişəm ki, deməli, ardıcıl olaraq çift saylar və tək saylar məntiqidir. Bu ulduzları ətrafdan saysaq 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27, 28, 29, 30, 31, 32 çift sayıdır. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24. Yenə də çift sayıdır. Yəni bu hissədə də çift sayı olur. İçəridəkini də saysaq 16 olacaqdır. Demək ki 16, 24, 32 hamısı çift sayı oldu. Digər parçaya fikir verək. Biraz böyük olan fiqurları saydım ilk. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13. Buranı böyüdüm, rahat aydın görəsiz. 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27, 28, 29, 30, 31. 31 parçamız var. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23. 23 parça var. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15. 15 parça var. Hamısı tək oldu. C, D, Y variantlarına da diqqət eləyək. 1, 2, 3, 4, 5, 6, 7, 8. İçindəki 6 bucaqlı, 4 bucaqlı hamısı çift sayıdır. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 1, 2, 3, 4 hamısı çift sayıdır. Növbəti Y variantı yəqin ki fərqlimiz olacaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24 çift sayıdır. İçindəki 1, 2, 3, 4, 5, 6, 7 tək sayıdır. Digər parçalarını da saysaq artıq onsuz da yəqin ki çift sayıya tək sayı çıxardacaq. Biz cavabı tapmış olduq ki 7 və 24 biri tək, biri çift sayıdır. Digər parçalarda ya çiftlər idi ya da təklər idi hamısında. Yalnız E variantında isə çift tək ikisi birlikdə verilmişdir. İnşallah ki sizə bu öncəki günlərdə imtahanınızda uğurlar arzulayıram hər birinizə. Əsas sualları yazan zaman tələsməyin. Bir də hər hansısa bir sualın üzərində ilişib qalmayın. Yəni takılıb qalmayın bir sualda. Əgər gördünüzsə ki biraz vaxtınız alınmır, sürətli bir şəkildə keçin digər suallara. Yəni heç bir sualın üstə ilişib qalmayın. Bu sizə böyük bir zaman etkisi verəcək. İstəsəniz WhatsApp qrupa da qoşula bilərsiniz. Orada hər zaman yeni dənəmələr hazırlayıb əlavə edirəm. Onları da oradan izləyib yaza bilərsiniz, istifadə edə bilərsiniz. Digər linklərdən də əslində istifadə edə bilərsiniz. Aşağı baxsanız həm WhatsApp
qruplarına qoşula bilərsiniz, həm də Telegram qruplarına istifadə edə bilərsiniz. Kanaldan da sualları görə bilərsiniz yenə də. Eyni şəkildə də WhatsApp qrupda soru çözümlərinə də baxa bilərsiniz. İstədiyiniz, tapa bilməniz, çətinlik çəkdiyiniz sualları göndərsəniz, orada da izahlarını veririk həm mən, həm də digər yoldaş uşaqlar. İnşallah ki, yenə də bir daha sizə uğurlar arzulayıram imtahanınızda. Allahın izni ilə hər biriniz yüksək bal toplayasınız. Uğur olsun hər birinizə. Son gündür artıq sabah. Yəni, çalışmasanız və ya az çalışsanız daha yaxşı olar. Özünüzü çox yormayın imtahan öncəsi. Yəni, fikriniz, zehniniz açıq olsun, rahat olsun. İmtahanda da heç bir zaman stres etməyəsiniz. Yəni, bu ən önəmli olan bir şeydir ki, stressiz və rahat girin imtahana. İmtahanda, yəni, düzdür, hər şey həll olmur. Həyatımızın bəlli bir hissəsi həll olur. Amma nə qədər olmaya stres etməsəniz, daha rahat bir şəkildə imtahanı yazıb yüksək balınızı toplaya bilərsiniz, yüksək puanınızı alarsınız. Uğur olsun hər birinizə. Bir daha uğurlar arzulayıram. Sağ olun. İnşallah növbəti videolarımızda görüşənədək.